Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ermənistan silahlı qüvvələrinin tör etdiyi təxribatların qarşısının alınması zamanı şəhid olan hərbi qulluqçuların yeni siyahısı açıqlanıb. Big Az xəbər verir ki, siyahıda 77 şəhidin adı göstərilib. Daha əvvəl bu rəqəm 71 idi. Siyahı ilə buradan tanış ola bilərsiniz.